İşğaldan azad edilən ərazilərdə Dövlət Sərhəd Xidməti tərəfindən geniş işlər görülüb. Azad edilən ərazilərdə artıq 3 buraxılış məntəqəsi fəaliyyətə başlayıb. Onlardan biri də Füzuli Beynəlxalq Havalimanıdır. Bu fikirlər Dövlət Sərhəd Xidmətinin 103 illiyi münasibətilə keçirilən mətbuat konfransında səsləndirilib. Qeyd olunub ki, Azərbaycan-Ermənistan dövlət sərhədində olan 110 döyüş məntəqəsində hazırda xidmət aparılır. Ərazilərin minalardan təmizlənməsi üzrə də kifayət qədər işlər görülüb və bu işlər davam etdirilir. Sərhədlərin delimitasiyası məsələsinə də toxunulub, vurğulanıb ki, Qazaxın 7 kəndi ilə bağlı məsələ delimitasiya mövzusudur. Delimitasiya işi başa çatdıqdan sonra demarkasiya işləri həyata keçiriləcək. Mətbuat konfransında 44 günlük vətən müharibəsində sərhədçilərin xidmətinə əks etdirən Əsrə bərabər il adlı video çarx da təqdim edilib. 7 il